Her ömür romandı. Uzun ya kısa, şirin sevgileri, acı səhvləri, sənin yaşadığın bu romanınsa nə çoxdur cırılan səhifələri. Burada ucadır doğruyla yalan, bəlkə bu romanı yazan naşıdır. Bu ağ varaqlarda ləkəsi qalan ya dodaq boyası, ya göz yaşıdır. Çox da varaqlama bu romanı sən, qəflətən səksənmək təhlükəsi var. Hansı varaqdasa bir də görərsən, hələ qurumayan qan ləkəsi var. Bu kimin qanıdır? Bu nə qandı, nə? Kimin qatilisən, kimin cəlladı? Batır barmağını, bir vur dilinə, gör tanış gəlirmi bu qanın dadı? Dadı yox, tamı yox, bu necə qandı? Hardan bu varağa sızılıb bu qan? Bir yox, sənin ömrün iki romandı. Biri Tanrı yazan, biri sən yazan. Tanrının yazdığı bu değildi ki, bir dön ömrüne bak, 30 ildi ki Tanrının yazdığı o romanı sen körya ömür sürürsen. Bir bak o səhvlərə, yanlışlıklara, gör necə calanıb biri-birinə, neçə dostluqlara, tanışlıqlara sən nöqtə qoymuşsan, vergül yerinə. Gör necə qoşmusan sən o romanda, doğma feilləri, yad isimlərə, böyük sevgilərin keçib yanından, uyumusan yalancı təbəssümlərə. Nə deyir uzaqda səslənən əzan? Deyirindən belə bu giley nədir? İstər Tanrı yazan, istər sən yazan, hər iki romanın sonu eynidir. Amma sona gedən yolları başqa. Öləndə Tanrıya üzünü tut, de, ey böyük romançı, məni bağışla.